Zamanı imamı, ağamız imamı zaman aleyhisselamın zuhurunun təcilinə bizlərin ağamızın zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat zikr edir. Həqqi boynumuzda olan ata, ana, ustad, müəllimlər, bir varis, bəd varis olmayaq, ruhları haqqında sələvat zikr edək. Məscidlərimizin təmir bərpa işlərində xüsusilə bu məscidimizin təmir bərpa tikinti işində hər kim nənoi pulu ilə işçi qüvvəsi olaraq sözü ilə nənoi xidmət edib dünyadan köçənlərin ruhlarına, qalanların səlamətçiliklərinə sələvat zikr edir inşallah. Bir digərimizin, xüsusilə böyüklərimiz, əzizlərimiz, ağsaqqallarımız var. Dünyadan köçənlərin ruhlarına və burada iştirak edənlərin səlamətçiliklərinə sələvat zikr edirik. Zəmanı imamı, ağamız imamı zaman əleyhissalamın zuhurunun təcilinə, bizlərin ağamızın zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat zikr edirik. Əuzu billahi mineşşeytanirracim, bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin, bari'il xəlaiqi ecma'in, ba'isil enbiya'i vel mürselin, xaliqis semavati vel ərəzin, sümmə salatu və salamu ala seyyidina və nebiyyina və təbibi qulubina və şəfi'i zünubina, həbibina, həbibil alemin, əbil qasimi Muhammed. Ələn əddəim ələ əədəihim əcməinə minə ləənə ilə liqai yəvmiddin əmma bəd. Allahın salamı olsun siz mühtərəm məscid əhlinə və xanım Zəhra salamullah əleyhanın şəhadət gecəsinə cəm olan hər kəsə, bizi izləyən, dinləyən hər bir kəsə Allahdan diləyək. Allah bu təziyyəni, bu əzadarlığı bizdən qəbul eləsin inşallah. Və ölərki günədək bu neyməti, məvəddəti, məhəbbəti əhl-i beytə olan eşqimizi əlimizdən, qəlbimizdən almasın inşallah. Elhamdülillah, günlərdir məscidlərdə, evlərdə, hüseyniyyələrdə Xanım Zəhra salamullah əleyhanın adına məclislər qurulur, keçirilir. Şükürlər olsun, sözün həqiqi mənasında biz bu günlərin şükrün Allaha nə qədər etsək də azdır. Allah bunu bizə nemət olaraq verib. Əlbət, məscidimizdə də bugün Xanım Zəhra salamullah əleyhanla bağlı bu əyyam-ı Fatimiyyə ilə bağlı sonuncu gecəmiz, sonuncu məclisimizdir. Amma nə qədər sözün həqiqi mənasında danışıla, xanımın ismət və məqamını bizlər olduğu kimi dərk edə bilmədiyimiz üçün olduğu kimi də onu çatdıra bilmirik. Amma bu axşam, bu gecə bir daha çalışacaq ayə və hədislərə istinad edərək necə bir əzəmətdir, necə bir şərafətdir, necə bir ləyaqətdir xanımın məclisinə, necə bir nurani, bir işıqlı bir sözün həqiqi mənasında mənəvi bir məclisə gəldiyimizin inşallah Allahın lütfi ilə çalışacaq ki, çatdıraq və onun fərqinə varaq. İlk öncə xanım Zəhra salamullah əleyhanın haqqında biz çox
eşitmişik və danışmışıq, bilirik. Amma sözümə Peyğəmbərimizin xanım Zəhraya, bu hamımızın dilinin əzbəridir ki, müraciətində bir söz buyurardı. Ümmü Əbiha, atasının anası. Yəni, xanım Zəhra salamullah əleyha, atası Rəsulullaha ana şəfqəti, ana məhəbbəti bəsləyərdi. Və atasının anası deyə Peyğəmbər qızı Zəhranı çağırardı. Və hətta hədislərdə varımızdır, tarixdə yazıblar, Usul-ü Kafi 1-ci cild 478-ci səhifədə وَقَانَتْ اِذَا دَخَلَتْ عَلَيْهِ رَحَّبَ بِهَا وَقَامَ اِلَيْهَا. Burada əziz qardaşlarım, elm əhlləri, tələbə yoldaşlarım da var. Ərəb dilçiliyində bizdə necə orta məktəbdə morfoloji, sintaksis təhlillər var. Ərəb dilçiliyində də, ədəbiyyatında da nəh və sərf elmləri bu elmlərdən bəhs edir. İleyha, ilah hərfini o yerdə işlədərlər tərəf mənasını. Yəni, hədisdə məna budur ki, elə ki, xanım Zəhra salamullahi aleyha Peyğəmbərin evinə gələrdi, atası Rəsulullahın evinə gələrdi, Ağa Rəsulullah qalxar da ayağa, hədisdə var və qamə ileyha, qızı Zəhranın ayağına gedərdi, ona tərəf gedərdi və salamlaşardı. Və qabbələ yədəyha və əcləsəhə fi məclisihi, qızı Zəhranın əlindən öpərdi və öz oturduğu yerdə qızı Zəhranı otuzdurardı, özü oturduğu yerdən qalxardı, yerini qızı Zəhra salamullah əleyhaya verərdi. Bu, xanımın məqamının yüksəlişindən, atasının rəhmətənlil aləmin olmasına baxmayaraq, ona edilən ehtiramı və hörməti onun ismət və məqamının göstəricisi anlamına gəlir. Və həmçinin də elə ki, Ağa Rəsulullah qızı Zəhranın evinə gedərdi, hədisin davamında var, وَقَانَ رَسُولُ اللّٰهِ صَلَّ اللّٰهُ عَلَيْهِ وَعَلِهِ اِذَا دَخَلَ عَلَيْهَا. Elə ki, Peyğəmbər qızı Zəhranın evinə gedərdi, رَحَّبَتْ بِهِ وَقَامَتْ اِلَيْهِ وَأَخَزَتْ بِيَدِهِ وَقَبَّلَتْهَا. Ağa Rəsulullahın ayağına qalxardı, gələrdi qabağına, atasının əllərini öpərdi. Bu, atanın qıza, qızın da atıya verdiyi dəyərdir, qiymətdir. Niyə görə Peyğəmbər qızına bu qədər ehtiramla yanaşırdı? Baxsaq, Quran-ı Kərimdə ən kiçik surələrdən biri Əsr və bir də əzizlərin biri Kovsər surəsidir. Kovsər mənada çox şey mənasını ifadə edir. Bismillahirrahmanirrahim. İnna a'taynakal Kovsər. Xanım Zəhra salamullahi əleyhanın, görərsən bizdə də Kovsər qız adı qoyarlar. Allah övladı olmayanlara elə qız övladı versin, elə adlarını Kovsər qoysun inşallah. Kovsər, inna a'taynakal Kovsər, ya Peyğəmbər, biz sənə Kovsəri əta etdik, yəni çox şey əta etdik. Xanım Zəhraya işarətdir ki, xanım Zəhra salamullahi əleyhanı bu qız övladını sənə verməklə sənə çox şey verdik, əta etdik mənasındadır. Peyğəmbərimiz özündən sonra qızı Zəhraya ediləcək əzab və əziyyətdən elmi nübüvvəti ilə agah idi, xəbərdar idi. Bu ehtiramları səhabi kiramın gözü qabağında, hər kəsin gözü qabağında ona görə edirdi ki, ta höccəti tamamlasın, yəni ilahi vəzifəni tamamlasın ki, özündən sonra yeganə varisi qızının başına gətiriləcək hadisələrdə kimsə bəhanə gətirməsin. Bilmədim, dərk eləmədim, tanımadım deyə bilməsin. Ta Peyğəmbər onların bəhanəsinə bir yer saxlamadı. Bir gün Ağa Rəsulullah evdən çıxırdı, qızı Zəhra salamullah əleyhanın əlindən yapışdı. Hamının gözü qabağında, səhabələrin yanında, gözü qabağında
Buyurdu, mən arafa hazihi, fəqat arafa ha. Hər kəs bunu tanıyıb, qızı Zəhra salamullahi aleyhanın əlindən yapışıb. Buyurur, hər kəs bunu tanıyıb, tanıyıb. Və mən ləm yarif ha, kim ki tanımayıb, indi mən qızım Zəhranı tanıdım, siz də tanıyasınız. Ağa Rəsulullah qızıdır deyə, çox istəyir deyə öz həvai nəfsindən bir söz deməz. Biz keçən xütbədə də qeyd etdik. Sure-i Nəcm ayə 3-də Allah nə buyurur? وَمَا يَنْتِقُ أَنِ الْحَوَا اِنْ هُوَ اِلَّا وَحِيُّهَا Peyğəmbər özündən bir söz deməz. Ümmətin xoşu gəlsin deyə bir söz deməz. وَمَا يَنْتِقُ أَنِ الْحَوَا Həvai nəfsindən özündən bir söz deməz. Hər nə desə, o vəhiyyuhadi, Allahdan vəhiy olar. O da insanlara, ümmətə çatdırar. Buyurdu, kim ki tanıyır, tanıyıb. Tanımayana mən tanıdım bilsin. Fəhiyyə Fatimətü binti. Bu mənim qızım Fatimədir. Fəhiyyə bəzətun minni. Bu mənim canımın bir parçasıdır. Vəhiyyə qalbi. Bu mənim ürəyimdir, bu mənim qəlbimdir. İstəyir, tanıda, tanısınlar ki, xanım Zəhranın məqamı Peyğəmbərə olan nisbəti nə qədərdir. Və ruhi yəlləti beynə cəmbəyik. İnsanın, yəni mənim hər iki tərəfdən qorunan bir ruhum, yəni qəlbimin tam mərkəzində yer alan bir xanımdır. Fəmən azaha, fəqəd azani. Sanki həzrət onlara xəbərdarlıq eləyir ki, məndən sonra qızımın başına nələr gələcəyindən agaham. Fəmən azaha, fəqəd azani. Hər kəs məndən sonra qızım Zəhranı, Fatiməni incitsə, əziyyət versə, məni incitmiş, mənə əziyyət vermiş. Və mən azani, fəqəd azallah. Hər kəs də mənə incitsə, əziyyət eləsə, Allahı incidib, Allaha əziyyət edib mənasındadır. Və buyurdu, İbnəti Fatimə fə innəha seyyidətü nisail əvvəlinə minəl əvvəlinə vəl axirinə. Qızım Zəhra, Adəmdən xatəmə, xatəmdən də qiyamətə bütün qadınların seyyidəsidir. Onların ağası, onların xanımıdır, söylədi. Və seyyidəsi anlamında Ağa Rəsulullah buyurdu, İzəstəqrərti fil cənnə, İzəstəqrət İbnəti Fatimə fil cənnə. Elə ki, qiyamət günü qızım Zəhra salamullahi əleyhə məhşərə gələr, Həzrət buyurdu, Zarəki Adəm fəmən dunə. Həzrəti Adəmdən üzü mənə qədər olan peyğəmbərlər hamısı gəlib qızım Zəhranı ziyarət eləyər. Ya Fatimə, zarəki Adəm fəmən dunə. Adəm və Adəm əleyhümüsselamlardan bütün peyğəmbərlər gəlib qızım Zəhranı ziyarət eləyər. Bu məqam və ismətin peyğəmbərin dilindən xanım Zəhranın haqqında olan sözləridir. Məta qamət fi mihrəbiha hədislərdə var. Ağa Rəsulullah buyurdu, elə ki, qızım Zəhra salamullahi aleyhəm mihrabında dayanıb ibadət edər, beynə yedəyi Rəbbiha, Allaha əl açar, dua etmək üçün mihrabda dayanar. Zəhərə nuruha ilə mələikəti səma, xanımın nuru bütün səmada olan mələklərə saçar, kəma yəzhər nurul kəvakib li əhlil ərz. Ağa Rəsulullah buyurur, necə gecə vaxtı yer əhli ulduzları görür, ulduzların işığı yer əhlinə nur olaraq, işıq olaraq saçır. Qızım Zəhra salamullahi aleyhə, mehrabda Allaha əl açıb, dua edəndə də onun nuru göyün mələklərinə, ulduzların yer əhlinə olan nisbəti kimi olar. Həqiqətdə biz xanımı olduğu kimi dərk etməmişik. Amma çox əfsuslar olsun. Peyğəmbərin bu sözünü eşidə-eşidə,
iştirak edeyi də Peyğəmbərdən sonra qızına nə əziyyətlər, nə zülümlər elədilər. Niyə görə Peyğəmbərimiz buyurardı ki, Ləqqini səlamə alə ixvani, mənim salamımı mənim qardaşlarıma çatdırın. Soruşdular, ya Rasulallah, biz ki sənin yanındayıq, qardaşlar dedikdə məqsəd kimləri qəst edirsən? Burada axirə zamanda ümmətimin içərisində bir qövüm gələr, nə məni görər, nə mənim balalarımı görər. Onların bizə imanı yalnız ağın üstündəki qaralarla olar. Yəni, nə biz Peyğəmbər görmüşük, nə xanım Zəhra, əlimizdə olan kitab hədislərdən əldə eləmişik də, ağın üstündə qarı ilə bizə iman gətirərlər və sözün həqiqi mənasında buyurur Həzrət, mənim həqiqi qardaşlarım olardı. Amma xanımın məqamı haqqında sizi çox yormayam ki, ta zikr-i müsibət hissəsində də bir miqdar Allah qüvvət versə danışacaq. Mən biraz günlərlə həm səsimdə yorğunluq var, həm özümdən xoşlanmışam, bəlkə yorğun səsimlə sizi də yorramsa, öncədən hər birinizdən üzrxahlıq diləyirəm. Çox danışıb, çox yormaram. Amma bir neçə deyəcəyim söz var, onu deyib inşallah sözümü bitirəcəm. Hədislərdə varımızdır, oğlan övladı nemətdir, qız övladı rəhmətdir. Allah həmi övladına, bu rəhmətlə, həm də nemətlə bizi sevindirsin inşallah. Allah bu gecələrin ehtiramına aramızda övladı olmayan qardaşlarımız var, iltiması dua ediblər, illərlə də taat çəkmürük. Allah bu gecələrin hörmətinə onları sən əlboş qaytarmasın inşallah. Ağa Rəsulullah buyurur ki, oğul övladı nemətdir, amma qız övladı rəhmətdir. Allah Taala Qurani Kərimdə buyurur, Lətüsəlünnə yovmə izin əninnəyin. Allah qiyamət günü verdiyi nimətlərdən sizdən sorğu sual eləyəcək. Amma Allah rəhmətindən sorğu sual eləməz. Nimətdən sorğu sual edər, amma rəhmətdən sorğu sual edin. Üç müqəddimə öncəlik qurub nəticə alacaq. Diqqətiniz 5 və ya 7 dəqiqədə çalışacağım deyəcəyim əsl məqsədimi sizlərə yetirəm. Bu hədisi yadınızda saxlayaq. Peyğəmbərimiz buyurur, oğlan övladı nemətdir, qız övladı rəhmətdir. Mübarək Quran-ı Kərimin Ənbiya surəsinin 107-ci ayəsində Allah Peyğəmbərə nə buyurur? وَمَا أَرْسَلْنَاكَ اِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Ey Peyğəmbər, biz səni aləmlərə rəhmət olaraq yolladıq. Yəni, Peyğəmbər, insan ki, bu kainatda bizə bəlli olan, bəlli olmayan yaradılış sivilizasiyasında, bu aləmdə varlıqda ən dəyərli varlıqdır. Bu ən dəyərli varlığın içərisində də ən dəyərli Peyğəmbərdir. Bütün aləmlərə rəhmətdir. Bütün bizim bilib-bilmədiyimiz bütün yaradılışa rəhmətdir. İkinci müqəddiməm, Xəndək müharibəsinin tarixini oxuyan və eşidənlər aramızda var. Bildiyimiz kimi, Ağa Rəsulullah buyurdu, çünki qarşı tərəfdən Əmr ibn-i Əvdəvid, lənətullah əleyh, çox qəvi cəngavər idi, möhkəm, güclü bir ordu başçısı idi, sərkərdə idi. Səhabələrin içərisində bir nəfər yox idi Xəndək müharibəsində, döyüşündə, savaşında. Əmr ibn-i Əvdəvid ilə qarşı-qarşıya gələ, tən ola. Ağa Rəsulullah buyurdu, sabah mən İslam bayrağını iman-ı kamil, kamil imanın daşıyıcısı olana verəcəm. Həzrət buyurdu, bu savaş imanla küfrün savaşıdır. Əgər əmr
ona karşı çıkan kəsi məğlub eləsə, bu küfrün iman üzərində qələbəsi olacaq. Və əgər ona tən karşı çıkan onu məğlub etsə, bu imanın küfr üzərində qələbəsi olacaq. Bica yerə deyil. Peyğəmbərimiz məhz həmin o Əl əleyhissalamın Xəndək müharibəsində vurduğu zərbədə buyurdu: Zərbətu Aliyin yevməl xandək əfsəlü min əbadəti səqaleyin. Əlinin Xəndək günü vurduğu zərbə insanların və cinlərin qiyamətə qədər ibadətindən üstündür. Sual yarana bilər. Bir zərbə məyər bu qüdrətə mi, bu fəzilətə mi malikdir, sahibdir ki, bütün insanların, cinlərin qiyamətə qədər ibadətindən üstün ola. Bilirsiniz mi niyə? Bugün bizim bu məsciddə, bu məclisi qeyd etməyimizdə və bizim bura cəm olmağımızda indiyənə qədər ta qiyamətə qədər keçirilməsində məhz o zərbənin payı var. Çünki Peyğəmbərimiz buyurdu, imanla küfrün savaşıdır. Əgər iman burada qələbə çalsa, küfrün üzərində olan qələbədir anlamındadır. Yəni, sabah mən bayrağı kamil imanın daşıyıcısı olana təqdim edəcəm, deyə Peyğəmbər buyurdu. Və Əmirül Müminin Əli ibn Əbi Talibə təqdim elədi. Bunu da yadında saxla. O biri tərəfdən biz hədislərdə oxumuşuq və eşitmişik ki, Peyğəmbərimiz buyurur, evliyle subayın namazının fəzilətlərində evlinin iki rəkət namazı subayın 70 rəkətinə bərabərdir. Bunların izahında işim yox. Və digər bir hədisdə varımızdır ki, insan evlənməklə imanı tamam olur, kamil olur, bütövləşir. Demək, İmam Əli əleyhissalam imanı kamil, bu hədisi də yadında saxla, evlənməklə iman tamamlanır, bütövləşir deyə. Üçüncü müqəddimə və nəticələri almağa keçək. Bu məşhur kəlamdır. Allah bütün dünyasını dəyişmiş analarımıza rəhmət eləsin. Qalanlara şərəfli, dəyərli, bərəkətli, mənalı ömür nəsib eləsin. Ağa Rasulullah buyurur, Əl-cənnətu təhtə əqdami ümməhatikum. Cənnət sizin analarınızın ayaq altındadır. İstəyirsən cənnəti qazanasan, ananın razılığını qazan. Ayağının altıdır, yəni özü o qədər aşağı tut ki, ana səndən razı qalsın. Uşaqların, insanların cənnəti analarının ayaqlarının altıdır. İmam Həsənlə İmam Hüseynin haqqında Peyğəmbər nə buyurur? İnnəl Həsənə vəl Hüseynə Seyyidəy şəbab əhli cənnə. İmam Həsənlə İmam Hüseyn behiş zamanlarının ağalarıdır. İndi gəlin bu üç dediyimiz sözü bir-birinə əlavə edərək nəticə alaraq. Qız övladı rəhmət, oğul övladı neymət. Allah Peyğəmbərə buyurur ki, وَمَا اَرْسَلْنَاكَ اِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Mən səni aləmlərə rəhmət olaraq yolladım. Demək, Zəhra salamullahı əleyhə, aləmlərə rəhmət olan Peyğəmbərə rəhmət olaraq yollanılıb. Bu birinci sözümüzün nəticəsi. İkincisi, İmam Əli əleyhissalam ki, iman-ı kamilin simvoludur. Xanım Zəhra salamullahı əleyhanan izdivacı, evliliyi iman-ı kamilin tamamıdır, bütövlənməsidir. Bu iki və anaların ayağının altı cənnətdir anlamında behiş cavanlarının ağalarının cənnəti analarının ayağının altıdır. Yəni xanım Zəhra salamullahı əleyhanın ayağının altı behiş cavanlarının ağalarının behişdidir, onun cənnətidir. İndi bir təsəvvür eləyək, biz aləmlərə rəhmət olana rəhmət olaraq yollanılan, imanı kamilin imanını tamam edən və behiş cavanlarının ağalarının ayağının altı onların behişdi olduğu bir xanımın haqqında biz nə danışa bilərik? Nə deyə bilərik? O məqam ki,
Allah ona bu məqamı vermiş. Amma çox əfsuslar. Çox əfsuslar ona ki, bu qədər əzəmətli xanım Peyğəmbərdən sonra çox qəmlər, qüssələr yaşadı. Hətta tarixdə var bir gün xanım o qədər atası Rəsulullahdan sonra əziyyət çəkirdi. Hətta evində belə bəzən rahat ağlaya bilmirdi. Beytül Əhsan qəmlər, qüssələr evi xurmalığa gələrdi, bir xurmanın altında oturardı, atası Rəsulullaha ağlayardı. Hətta bir gün gördü İmam Həsən ilə İmam Hüseyin, İmam Əli Əleyhisselam gördü, övladları gəlir analarının yanında ağlaya-ağlaya. Buyurdu, nədən ağlayırsınız? Dedi ki, atacan, o ağacın altındakı anam gedib oturub ağlayardı. Bugün gedəndə gördük, o ağacı da kəsiblər. Ta günün altında qalsın deyə, kölgəsində belə otura bilməsin deyə. Bu qədər xanıma əziyyət elədilər. Hətta tarixdə yazırlar, xanım ki, qəmli qüssəli idi. Bir gün əmsi oğlu Əlidən sual edir. Əm oğlu Əlica, mənim dəyərim, qiymətim belə soruşanda, Həzrət buyurdu ki, Allah yanında olan məqamından söz açanda, başlığı bu cür başladı ki, Əm oğlu Əlica, Quranın qəlbi var. Buyurdu, bəli, əmi qızı Zəhracan, Suri Yasin qəlbi Qurandır. Oxuduğumuz o surə ki, Yasin var, Yasin sur. Buyurdu, Quranın qəlbidir. Buyurdu, bəs Suri Yasinin qəlbi, buyurdu, əmi qızı Zəhracan, Suri Yasinin də qəlbi sənsən. Bunu söyləyəndə xanım başladı ağlamağa. Dedəm, oğlu Əlican, Allah yanında ki, bu qədər mənim məqamım, mənzilətim ucadır. Bəs bu Mədinənin xanımları atam dünyasını dəyişəndən sonra, şəhadətə qovuşandan sonra məni niyə dindirmirlər, mənə niyə salam vermirlər? Mövla Əli başladı ağlamağa. Buyurdu həm qızı Zəhracan, sən buna görə ağlayırsan ki, bu Mədinəlilər sənə salam vermir. Amma mən buna ağlayıram ki, mən ki Mədinəliyəm. Mən salam verirəm, heç salamın cavabını almırlar. Mənim qəmim, qüssəm səndən də artıqdır, daha çoxdur. Bunu söylədi xanım İmam Həsən ilə İmam Hüseynin əlindən tutub o pərvanə şamın başına dolanan təki İmam Əlinin başına dolanır, buyurur ki, əmoğlu Əlican, sən qəm eləmə, qüssə eləmə, fikir eləmə, hələ mən ölməmişəm. Sənin İmam Həsənin, İmam Hüseynin oğlun Həsən, İmam Hüseyin hələ ölməyib. Biz varıq, sən qüssə eləmə, fikir eləmə. Əlinin başına, o məzlum Əlinin başına dolanaraq tutdu İmam Həsənlə İmam Hüseynin əlindən, gəlib qapıları döyərdi, Ənsar və mühacirin qapısını döyərdi. Deyərdi, gəlin Ağuz Əlidən, imamızdan beyət edin. Axı siz Qədir Hukumda söz vermişdiniz. Nədən imamın haqqını danırsınız? Nədən əmim oğlu Əlinin imamətini qəsb edirsiniz? Xanın difa edərdi. Amma çox ağır idi Əmirül Müminin Əli ibn Əbi Talibə. Hətta bir gün xanım Zəhra salamullahi əleyha çox ağladığından gəlib şikayət elədilər. Sual yarana bilər. Məyər xanım Zəhra salamullahi əleyha o qədər uzadan bərk və möhkəm ağlayırdı ki, Ənsar və mühacir xanımın səsini eşidirdi. Yox, tarixdə var, yazırlar. Bir nəfər bu yaşlı sahabələrdən birindən nəqlidir ki, xanım Zəhra salamullahi əleyha həm gecələr ağlayardı, həm gündüz ağlayardı. Nə zaman oyaq olardı, atası Rəsulullahı şəhadətini yad eləyib ağlayardı. Bir gün gəldilər, dedilər ki, ya Əli, Zəhraya de, ya gecə ağlasın, ya gündüz ağlasın. Nədən bildilər? Xanım Zəhra salamullahi əleyha ağlayanda tarixdə yazırlar, südəmər uşaqlar ana sinəsindən süd qəbul eləməzdilər. Soruşdular,
Bir sahabelerden biri dedi, mən Resulullah'dan eşitmişim ki, kızım Zehra salamullah aleyha qəmli qüssəli olsa, Allah o süd əmər uşaqlar ki, onlar paç, münəzzəhdirlər, o ana sinəsindən süd qəbul eləməz. Odur ki, Mövla Əliyə dedilər, Zehra yedi, ya gecə ağlasın, ya günüz ağlasın. Ondan sonra evdən çıxardı İmam Həsənlə və İmam Hüseynlə gedərdi, ağlayardı. Əmirül Müminin Əli əleyhissalama çox çətin idi xanım Zəhranın o halı. İmam Həsən əleyhissalamdan nəql eləyirlər. Həzrət buyurur ki, anam dua eləyirdi. Mən də anamın dualarına amin deyirdim. Amma bir yer gəldi, bir an gəldi çatdı. Anamın o vaxtları idi ki, bir əli sinəsində, bir əli də duada. O əhli işarələr bilir biz nəyi deyirik. Xanımın o qabırqası, mən bilmirəm, aruzda qabırqası batan olub yoxsa yox. Olubsa, bu sözü gözəl bilərlər ki, insanın qabırqası batanda, insan hər nəfəs alıb verəndə ölüb dirilər. Sən düşün günən, xanım Zəhra salamullah əleyhanın qabırqası atası Rəsulullahın vəfatından 3 gün sonra baş verib. Əgər 75 gün hədisi ilə baxmış olsaq 72 gün, 95 ilə olsa 92 gün xanım Zəhra salamullah əleyha hər nəfəs alıb verəndə ölüb dirilib. O qədər ağır olub xanıma. Çox çətin hallar yaşayıb. İmam Həsən əleyhissalam buyurur, anam Zəhra salamullah əleyha dua eləyirdi. Bir əli sinəsində, bir əli də duada. Dua elədi, mən amin dedim. Amma bir yerə gəldi çatdı, bir yerə yetişdi. Mən anamın duasına amin deyə bilmədim. Anam dua elədi, Allahümmə əccil vəfati səri'a. Allah, daha yorulmuşam, mənim ölümümü tezləşdir. Mən sizdən soruşuram, harda görünüb 18 yaşında bir cavan gəlin ana olar? 4 gözəl İmam Həsən, İmam Hüseyin, Zeynəb Gülsüm kimi balası olar. Görərsən, xüsusilə anadan söz gedir, ha, ana məclisidir. Ananın başına nə müsibət gəlsə, deyər qurban olsun balalarıma, qurban olsun qızıma. Amma gör, o xanıma 18 yaşında, 9 il Əlinin evində o Mədinəlilər necə əziyyət vermişdirsə, ta balalarını belə gözə almırdı. İmam Həsən əleyhissalamın 7 yaşı, İmam Hüseynin də 6 yaşı. Deyim, mən anamın bu duasına amin deyə bilmədim ki, Allah necə deyim ki, anamı bizdən ayır, cinəm bizdən apar. Amma xanıma çox çətin idi o anlar. Hətta tarixdə yazırlar, xanımın ki, o yataqda olan vaxtları idi. O vaxtlar idi ki, özü daha rahat qalxa bilməzdi, sağa sola rahat sönə bilməzdi. Fizləni, Əsma bint Meysi çağırardı. Deyir, xanım Zəhra salamullah əleyha yataqda olsaydı da, rəxti qabında uzansaydı da, qapını döyməyin, Əli əleyhissalamın qapını döyməsindən bilərdi əmsoğlu Əli idi. Deyir, qapı döyləndə Fizlə deyir, mən istəyirdim, gedəm qapını açam. Xanım deyərdi Fizlə, gəl kömək elə, məni yerimdən qaldır. Kömək eləyərdim, xanım qalxardı, bir əli sinəsində, bir əli də divardan tuta-tuta gələrdi, Mövla Əliyə qapı açardı. Deyir, soruşdum, xanım, axı niyə belə eləyirsən? Axı ağrınırsan, narahatsan, mən ağam Əlinin üzünə qapını açım. Fizlə nəql edir, deyir, xanım dedi ki, Fizlə, mən əmim oğlu Əlinin layiqincə qulluğunda durmamışam. Atam Rəsulullah bu, mənə ən tez qonaq sən olacaqsan, istəyirəm nə qədər əyğa dura bilər, əmim oğlu Əlinin qulluğunda, xidmətində özüm dayanam. O an idi ki, Mövla Əliyə çox çətin idi. Biz bunu bir dəfə demişik, tə xanımın məclisidir. Allahımı şahid tuturam, iki məsumdan danışmaq özüm üçün deyirəm ağır olar. Xanım Zəhranın məzlumiyyətinə görə
o deyəcəyim sözləri tam deyə bilmərəm, mütali eləyəndə istəyərəm, bunu deyərəm. Amma bir məqam gəlir ki, o deyə biləcəyimi belə deyə bilmirəm. Və ikinci də İmam-ı Zaman əleyhissalamdır ki, bu məclisin sahibi də odur. Allah dünyasını dəyişən analarımıza rəhmət eləsin. Görərsən, birinin anası dünyasını dəyişsə, oğul dayanar qapı ağzında, gələnlər ona başsağlığı verər. Həqiqətdə biz bu gecə İmam-ı Zamanın qonağıyıq, amma bilmirik məzlum imam harada dayanıb anasına necə ağlayır. Həqiqətdə o gözəl ağlayır anası, qəbri gizlin olan anasına o daha yaxşı ağlayır. Odur ki, İmam-ı Zamandan xəcalətimlə danışa bilmərəm. Amma xanım Zəhranın da bu məzlumiyyətinə insanın ürəyi tab gətirmir, sözü insan olduğu kimi çatdıra bilmir. Xanım Zəhra salamullahi aleyhə Mövla Əli ilə əyləşib, buyurdu, əmoğlu Əlican, niyə qəmlisən, niyə qüssəlisən? Burada əm qızı Zəhracan, mən bu gecə aləmi röyada, yuxu aləmində bir yuxu görmüşəm, o məni çox narahat edir. Buyurdu əmoğlu Əlican, olar o yuxunu mənə danışasan, mən onu sənə ərz eləyəm. Buyurdu, bəli. Aləmi röyada gördüm, bir əlimdə yanan şam var, bir əlimdə də Qur'an var. Bilmirəm, nədən külək əsdi, tufan oldu. Əlimdəki şəm röyüşən, yanan şam xamuş oldu, söndü. Qur'an da vərəq-vərəq oldu, hərəsi bir yana səhələndi. Xanım başladı ağlamağa, buradan qızı Zəhracan, niyə ağlayırsan? Buradan oğlu Əlican, o şam ki var, o mənəm. Sənin evində bir çırağa şama bənzəyirəm. Amma mən bu yaxın günlərdə dünyamı dəyişib gedərəm. Sənin evinin çırağı sönər, evinin işini sönər, əm oğlu Əli. O mənə işarətdir. Buyurdum qızı Zəhracan, bəs o Qur'anlı idi, vərəq-vərəq hərəsi bir yana. Buyurdum məndən sonra yetim və yetimə qalan balalarımdır. Gecələr oyananlar məni görmüşəm deyibin çüncündə. Hərəsi bir yanda anavay deyib ağlayanlar. Mövla Əli xanımın bu ayrılığına çox narahat və əziyyət çəkirdi. Fizzə deyir, bir gün xanım Zəhra salamullahi aleyhə hatta ömrünün o axır günləridir. Dedi Fizzə, istəyirəm əmim oğlu Əli ilə baş-başa qalam. Son sözlərimdir, sözümü qardaşıma təqdim edəm. Buyurdu ki, Fizzə, istəyirəm əmim oğlu Əli ilə baş-başa qalam. Görərsən, insan dünyasını dəyişəndə xanım kişiyə, kişi də xanıma ürək sözlərini deyər, tapşırıqlarını. Xüsusilə balaca balalar olsa, ilk öncə balaları tapşırar. Əmirül müminin Əli ibn Əbi Talib əleyhissalam, o məzlum ağamız gəlib Zəhranın yatağının kənarında dayanır. Baxır, Peyğəmbərin əmanəti idi, Peyğəmbərin tək varisi idi. Əmsoğlu Əlinin bütün müharibələrindən gələndə yaralarını bağlayan, sarğısını açan, qulluq eləyən. Amma indi xanım Zəhranın o çarəsiz, o solğun halını görür. O məzlum Əli buyurur ki, əm qızı Zəhracan, mən indiyənə qədər kiməsə yalvarmamışam. Çox döyüşlərdə, cihadlarda, savaşlarda iştirak eləmişəm. İndiyənə qədər kiməsə yalvarmamışam. Amma sənə yalvarıram, məni tək qoyub getməcənə. Məni tək qoyma cinən. Mövla Əli ağlayır, üzündən, rüxsarından, yanağından yaş axılanda xanım Zəhra salamullahi aleyhə Mövla Əlinin o yanağından, üzündən yaşı silir, o sınıq qabırğasına sıxaraq buyurur ki, əm qızı Zəhracan, niyə belə eləyirsən, niyə göz yaşımı sinirə sıxırsan? Buyurur əm oğlu Əlican, mən atam Rəsulullahdan eşitmişəm, məzlumun göz yaşı bütün dərdlərin dərmanıdır. Əm oğlu Əlican, sən də dövrün zamanın məzlumusan. Sənin göz yaşın bütün dərdlərin dərmanıdır. Buyurur əm oğlu Əlican, sənə bir neçə vəsiyyətim var, bir neçə sözüm var. Birinci sözüm budur ki, balalarımla müğayət olasın və xüsusilə İmam Hüseyn əleyhissalamı təkidlə tapşırır və hədislərdə var, Həzrəti
deyəcək vəsiyyətlərindən o məşhurdur, eşidibsən qardaşın inşallah o hissələri deyə. Amma bir sözü bu oldu ki, əmoğlu Əlican, elə ki məni qəbrə dəfn elədin, o gizlin qəbir ki deyirlər, hədisdə var, Əmirül Müminin əleyhissalam Zəhranın qəbrini qazanda 7 qəbir qazdı ki, ta bilməsinlər ki, Zəhranın qəbri axtarıb tapanda bilməsinlər hansıdır. Bir gecədə 7 qəbir qazmışdı. Deyir, xanım Zəhra salamullahi aleyhə buyurdu, əmoğlu Əlican, elə ki, məni torpağa tapşırdın, qəbrə qoydun, qəbrimin üstə çox yubanma cinən, çox qalma cinən. Zəhra, niyə? Əm qızı Zəhra, niyə çox yubanmayayım? Buyurdu, balalarım sən də olmasın, nə halə qalanlar. Elə ki, məni dəfn elədin, dərhal qayıt evə, qayıt ki, balalarım əziyyət çəkməsinlər. Mövla Əliyə çox çətin və ağır idi. O anlar ki, vəsiyyət elədi, buyurdu əmoğlu Əlican, mənə özün ağlayasan, qoyma balalarım ağlasın. Görərsən, bir bacının qardaşı olsa, qardaş bacıya və ya bacı qardaşa yaxşı ağlayan, buyurdu əmoğlu Əlican, mənim nə bacım var, nə qardaşım var. Sən mənə qardaş əvəzi ağlayarsan, amma balalarını qoyma, İmam Həsən, İmam Hüseyin, Zeynəbi Gülsümü çox qoyma cünən ağlayalar. Mövla Əli balalarına tapşırdı, görərsən o yaşda, o sinlidə uşağı sakit eləmək çox çətin olar, aram eləmək çox çətin olar. Amma Mövla Əli təkidlə tapşırdı, balalarım, anızın vəsiyyətidir ki, məni gecə ilə kəfən edib, gecə ilə qüsr eləyib, gecə ilə dəfn edəsən, odur ki, ucadan ağlamayın, bu Mədinəlilər bilməsin anız Zəhra dünyasını deyişib. Fizzə deyir, Həzrət bizə deyərdi, ucadan ağlamayın. Eşidibsən o hissəni, Salmanın ardıca İmam Həsənlə İmam Hüseyni yollayanda, elə ki, gəlib qapını döyürlər, Salman gecənin yarısı qapını açanda görür, İmam Həsənlə İmam Hüseyin deyir, Allah görən ağam Əlinin, Mövlam Seyyidim Əlinin başında nə hal var, nə hadisə var ki, İmam Həsənlə İmam Hüseyini gecənin bu vaxtı mənim qapıma buyurdu ki, atam səni səsləyir, çağırır imdada, sözü deyib gedirlər. Səlman deyir, mən o anda yetişdim ki Əlinin evinə, gördüm İmam Həsənlə İmam Hüseyin su aparır, Mövla Əli də hazırlaşıb Zəhraya qusur verir. Mən sizdən soruşuram, ay qeyrətli Əlinin şiələri, harda görünüb 18 yaşında bir ana cavan gəlin dünyasını dəyişər? 6-7 yaşında balalar da su apara, anaya qusur verməyə. Səlman deyir, bu səhnəni gördüm, özümü saxlaya bilmədim. Fizzə deyir, mən su tökürəm, Mövla Əli Zəhraya qusur verir. O an idi ki, gördüm, Mövla Əli əlini saxladı, arxa-arxaya gedib divara sökənərək bəka-bəka ənşədidə ucadan hönkür-hönkür ağlamağa başladı. Dedim, ağam, seyyidim, bizə deyirsən ağlama, bəs özün niyə ağlayırsan, bizi sakitləşdirirsən, bəs özün niyə ağlayırsan. Deyim, bizdə mən indi bildim, əmim qızı niyə vəsiyyət eləyim, məni gecə ilə qusur elə. Mən indi bildim, niyə vəsiyyət eləyim, məni köylə ilə dəfn elə. Nəvay naidən qan gəlir, o mismarı yerində bizdə hələ də qan gəlir. Verəndə güslümü açam, sinəndə gördü yarəmi, lay lay lələm lay lay. Yaralıyam, yaralıyam. Bu günlər Mevlanın evində çox çətin mənzərədir. Fizzə xanım deyir, heç yaxındıra bilmirəm Zeynəbə. Heç kimsə soruca bilmir, heç kim bir söz deyə bilmir. Yadımda var o gün ki sən mənə dilində ateşim, o hən qanad bağlı quş ki
ve gelende koncadan üreğimi kan eledin ana, üreğimi kan eledin ana, ağladım fegan eledin ana, ağladım fegan eledin ana. Dedim ana, dedim üzüme nalım senin. Ay nene, dedim üzüme nalım senin. Üzümü gizlettin, üzümü nihan eledin. Uca dene yazara. Bugün bir dene çetin garibe menzere var. Esma Hanım deyir gördüm Aliye senden Hüseyin'i çağırdı yanına. Dedi Hasan Hüseyin, nene özün son anlarında gelin vida edin, gelin nene özünden sağollaşın. Hanım Esma deyir görürüm Zehra narattı. Esma deyir görürüm Zehra'nın hali odur. Artık son anlardı. Hasan Hüseyin'e bakır, Hüseyin Hasan'a bakır, Zeynep Gülzüm. Çok bir çare kalıblar. Hamısının duası bu olardı. Allah anamı bizden almaz.